Yataq otağımızı düzəldirik. Bu vloqda siz artıq otağın tamamını görə biləcəksiniz. Keçən dəfəki vloqda demək olar ki, otağın əsas işlərini həll etdik. Bu dəfə isə daha xırda işlər qaldı. Onları həll etməyə başladım. Öncə dolabdan geyinmədiyim geyimləri çıxardım və təzə əldə etdiyim geyimləri üçün də yer ayırmış oldum. Bu arada mənim ən çox sevdiyim işlərdən biri də geyimləri qatlamaq və dolabı səliqəli saxlamaq. Bilmirəm sizdə də belədir yoxsa necə, amma mən dolabı səliqəli gördüyüm zaman daha çox ürəyim rahat olur. Otaqda demək olar ki, əşyaların əlindən aləm bir-birinə dəymişdi və yeni aldığım geyimləri belə dolaba qoya bilməmişdim hələ. Və əlavə olaraq asılqanlar da sifariş verdim. Onlar gəldiyi zaman digər geyimləri də asacağam daha gözəl formada. Bu arada siz videoya baxarkən mən də sizə bir neçə fikrimi bölüşmək istəyirəm. Bizim otağımızı təmir etməklə bağlı olan vloqlarda əksər insanlar qeyd edir ki, mən həddindən çox fədakarlıq göstərirəm. Amma mən əksini düşünürəm. Çünki əgər ki yaşadığım otağı gözəlləşdirirəmsə, səliqəyə salıramsa, bu heç də fədakarlıq sayılmır. Mən sadəcə özümə və ruhuma xoş olan şeyləri yerinə yetirmək istəyirəm. Və bu yolda da mənə həm ailəm, qaynanam, qaynatam və yoldaşım əsas məsələ mənə dəstək olur. Köhnə əşyalara qaldıqda isə inanın ki, əşyalar mənim həyatımda, xoşbəxtliyimdə o qədər də böyük rol oynamır. Və nəzərinizə çatdırmaq istəyirəm ki, bu sadəcə olaraq müvəqqəti şəkildə təmir etdiyimiz bir otaqdır. Çünki sonradan ev tikmək planımız da var. O zaman isə həm təmirin ən gözəlini, həm də mebellərin ən bahasını alarıq. İndi isə gəlin baxaq otağın əvvəlki halına. Əvvəl otaqda həddindən artıq çox əşyalar var idi. Hətta bu ən başdakı halı deyil. Çünki biz otaqdan həddindən artıq çox əşyalar çıxarmışıq. Və bu isə otağımızın ən gözəl şəkildə olan dəyişimidir. Artıq otağımıza baxarkən həqiqətən də könlüm açılır. Və bu otaq bizim üçün daima dəyərli olacaq, çünki burada hər ikimizin əziyyəti, zəhməti vardır. Bu arada termonu və tumbaları rəngləmədim, çünki hələ ki öz rənglərim mənim çox xoşuma gəlir. Bəlkə sonradan dəyişərəm. Və otaqda təkcə dəyişilməyən bu artıq əşyaların olması oldu. Bundan öncə də qeyd etdiyim kimi, əlavə otaq hazır deyil, hələ ki otaqda qalacaq. Burada isə aksesuarlar və hədiyyələr var. Aksesuarlar üçün orqanayzerlər sifariş vermişəm. Onlar gələndə bunları da bərabər yerləşdirərik. Bu arada sizin də fikirlərinizi yorumda gözləyirəm.